yaşıl İslamın mənasıdır. Mavi bilmirəm, kırmızı da ki Avropa. Avropaya daxil olmağımızın səbəbi. Yox. Göy türklük, kırmızı azadlıq, demokratiya, yaşıl İslam, ideya müəllifi də Əli Beşikçinizadədir. 9 noyabrda köhnə Azərbaycan Demokratik Cümhuriyyəti vaxtında Fətəlxan Xoyski bayraq haqqında fərman vermişdir. Fərman verib. Sonra Azərbaycan Cümhuriyyəti yenidən bərpa olunduqda prezidentin fərmanı ilə 9 noyabr bayraq günü kimi keçir, qeyd olunmağa başlamışdı. Qırmızı müstəqillikdir, yaşıl İslamdır, göydəki göy. Yox, göy müstəqillikdir, qırmızı cümhuriyyətdir, yaşıl da ki İslamçılıq. Bəs ideya müəllifi kimdir? Onu da bilmirəm. Yaşıl müsəlmançılıqdır. Sonra qırmızı azadlıqdır. Göy də ki türkçülüyüdür. Bayraq günüdür. Bayraq günüdür. Bayrağımızın rənglərini baxmayana söyləyiriz. Qırmızı, yaşıl, göy. Mənaları. Çəkirsən? Mənaları nədir? Çəkmə də. Bu sadəcə mənalarını deyirsən. Mənalarını bilmirəm. Heç birini. Biri türkçülük, biri İslam. O birisi nə idi? Bilmirəm. Xəzərin Xəzərimizdə biri də Xəzərin rənginin. Düzdür, səhvdir. İdeya müəllifi kimdir? İdeyanın müəllifi Heydər Əliyev. Bugün bayraq günüdür. Bugün Azərbaycanımızın bayraq günüdür. Bax, bayrağımızın rənglərinin mənasını deyə bilərsiniz? Mən Rusiya vətəndaşıyam. Müasirlik, hürriyyət, bir də İslamçılıq. Bir zilanlı sini ikrası. Mənası nədir? Mənası. O mənası nədir bax? Bayrağımızın rənglərində. Qırmızı tam dəqiq bilmirəm amma qırmızı əsasən bizim suverenliyimizi bildirir. Yaşıl İslamçılığımızı bildirir. Mavi isə suverenliyi deyəsən. Dəqiq bilmirəm. İl olmalıdır. Amma İslam dini yaşıldı 100%, onu bilirəm. Müasirlikdir, sonra orada qan, qırmızı nədir, qandır, bilmirəm ya. Qan, tökülən qanlar, bir də ki İslam. Bəs ideya müəllifi kimdir? Məhəmməd Əmin Rəsulzadə. Bayrağımızın rənglərinin mənasını bilirsiniz mi? Yaşıl İslamdır. Valla yaşılı bilirəm, İslamdır. Qırmızı bilmirəm, onu deyə bilmirəm, necə bilirəm. Yaşıl bilirəm, İslamdır. Bir bayraq çürür. Bayrağı var. Bayrağımızın rəngləri mənası bilirsiniz. Bəli. Göy türkçülüyümüz, qırmızı İslamçılığımız, qırmızı İslamçılığımız, qırmızı müstəqilliyimiz. Yaşıl da İslamçılığımız. İslamçılığımız. Göy türk, daha doğrusu müstəqilliyimizi, qırmızı türkçülüyümüzü, yaşıl İslamçılığımız. Kimdir ideya müəllifi bilirsiniz? Bəli. İdeya müəllifi kimdir? Xeyr. Məhəmməd Əmin Rəsulzadə. Bayraq günü. Bayrağımızın rəngləri mənasını bilirsiniz? Necə? Rənglərin mənasını bilirsiniz? Bəli. Deyə bilərsiniz. Yaşıl İslamlığı, qırmızı türklüyümüzü yazımdan çıxdı. Bayrağımızın rənglərini deyə bilərsən mənasını? Mənasını göy azadlığımız, qırmızı türkçülüyümüz, yaşıl İslamçılığımızdır. Üstündə isə aypara və 8 gülşəli ulduz var. Deməli göy qırmızı yaşıldır. Göy rəngdə türkçülüyü bildirirdi, yaşıl rəng İslamı, qırmızı rəngdə mərdiyi yəqin ki. İdeya müəllifi kimdir rəngləri bax, ideya müəllifi. Onu valla dəqiq bilmirəm. Bayrağımızın rəngləri biri türkçülük, müasirlik, İslamçılığımız. Üç cürə. Yaşlı bilirik ki İslam rəmzidir. Qırmızı od, yaşıl, o yadına deyil. Bayrağımızın üç rəngi var, yaşıl, qırmızı, göy. Göy türkçülüyümüzü bildirir, qırmızı azadlığı, yaşıl da İslamı. Bayraq kimi. Bu rənglər bilirsən mənasını bayraq? Niyə bilmirəm? Dedi. Həsrəm, olar gəlir. Göy türkçülüyü bildirir, qırmızı döyüşkənliyimizi bildirir, yaşıl da ki İslamı bildirir.